Ötən gün daha 31 erməni hərbiçinin meyiti Ermənistana təhvil verilib. Təhvil verilməyinə verilib də, amma Ermənistanda artıq morqlarda meyitləri yerləşdirməyə yer qalmayıb. Belə ki, Metsamor morqun yaxınlığında Spayka şirkətinə məxsus park edilmiş mobil soyuducular erməni cəmiyyətində qalmaqala səbəb olub. Metsamor sakinlərinin dediklərinə görə həmin səyyar soyuducularda Qarabağda cəsədləri hələ müəyyənləşdirilməyən hərbi qulluqçuların qalıqları saxlanılır. Morqlarda cəsədlərin saxlanılması üçün yer qalmayıb və bu səbəbdən Ermənistan Müdafiə Nazirliyi kömək üçün Spayka şirkətinə müraciət edib. Şirkət soyuducuların nazirliyin ehtiyaclarını təmin etmək məqsədi ilə verildiyini təsdiqləyib. Qeyd edək ki, Ermənistan cəmiyyətində ölən hərbiçilərin sayının 5000-dən artıq olduğu barədə fikirlər dolaşır. Hökumət isə ölən və itkin düşən erməni hərbiçinin sayını az qala dövlət sirri kimi qələmə verərək gizlədir. Lakin hər gün yeni qalıqların tapılması onu göstərir ki, müharibə zamanı ölən erməni hərbiçilərin sayı çoxdur və məhz cəmiyyətdə təşviş yaratmamaq üçün Ermənistan hökuməti ölənlərin sayını gizlədir, rəqəmlər isə artmağa davam edir. Günay Namazova, Baku TV.